Xətanə yazısına aid olan bu nümunələrin hansı məzmun olduğunu cümlənizlə müəyyənləşdirin. Dost xətayının bu haqq nəfəsidir. Məhəbbətdən keçən haqqdan da keçər. Bu, məhəbbət mövzulu bir şeydir, bir məhəbbət mövzusundadır. Yolun ərsinə getmə, doğru yolu nəzərlə bu sufilik görüşlərinin təbliği ilə bağlı bir əsərdir. Mənəm Sultan Xətai Heydaroğlu, mənim yolumda qovxalar gerekdir. Bu bilirsiniz ki, qızılbaşlıya ideyalarının təbliğine aid olan bir əsərdir. Qızılbaşlıq ideyası yazsaq, düz gəlir, demək, məhəbbət, sufilik, qızılbaşlıq. Avarisində qızılbaşlıqdan başlayır səhvdir. B-də məhəbbətin tərənnümü, sufiliğin təbliği, qızılbaşlıq. Demək, üstünüzün doğru cavabı. B variantı, digər məhəbbətlə başlayan Y variantı, orada da qızılbaşlıq tərənnümü ikinci olduğu üçün desin doğru cavabı sayıla bilməz. Desin doğru cavabı B.